Qadınlar ərlərini dəxilsiz yerə qısqanır. Qadın ərini qısqananda özünü aşağılayır. Şəxsi fikrimdir, belə düşünürəm. Qadın nə qədər həyat yoldaşının arxasına düşsə, onu gütsə, qısqanclığını biruzə verirsə, kişinin ayağı yer alır. Beynində formalaşır ki, məni çox istəyir. Bu sözləri əməkdar artist Bəsti Bəkirova gündən günə verilişində deyib. Qısqanclıqdan danışan müğənni qadınları tənqid edib. 35 ildir bir kişi ilə həyat yoldaşı ilə yaşayıram. 1987-ci ildə ailə qurmuşuq və 2 övladımız var. Gənc yaşda olan qısqanclıq artıq yox olmağa başlayıb. Qısqanclıq xəstəlikdir. Xəstəlik necə get-gedə qocalırsa, qısqanclıq da yaşlanır. Bilirsən ki, həyat yoldaşın da hara gedəcək. Mən qadın qısqanclığını tənqid edirəm. Kişi qısqana bilər. Mənim də həyat yoldaşım indi qısqanır, amma mən onu qısqanmıram.